Değerli müştərilərimiz, super, orijinal 4 otaqdan ibarət gözəl bir mənzil satılır Xırdalan şəhərinin tam mərkəzində Ekopark yaşayış kompleksində. 16 mərtəbəli yeni tikili tam yaşayışlı binanın 10-cu mərtəbəsində. 119 kvadrat metrdən ibarət olan mənzildir. Orijinal 4 otaqdır, 2 böyük balkonu var. Hal-hazırda olduğum isə mənzilimizin qonaq otağıdır. Granit olan yerlər hamısı isti döşəmədir. Qonaq otağı ilə tanış olduq. Mənzilimizin giriş hissəsi. Belə bir gözəl, geniş koridoru var. Buradan keçirəm digər otaq, yataq otağına. Yüksək səviyyədə gözəl təmir olunub. Qonaq otağından və yataq otağından eyvana çıxışdır. Həmçinin də bu tərəfdən digər yataq otağından və mətbəxdən eyvana çıxış var. Otaqların ölçüləri kifayət qədər iridir. Qeyd etdiyim kimi Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Ekopark yaşayış kompleksində. Burada isə digər balkonudur, böyük balkon. Qiymət 148 min manatdır. İndirim nəzərdə tutulub. Əmlakçının telefon nömrəsi ilə əlaqə saxlayın. Gəlin, baxın. Burada isə uşaqlar üçün nəzərdə tutulmuş digər yataq otağı. Ümumilikdə qeyd etdiyim kimi 4 otaqdan ibarətdir. Buradan da balkona çıxış var və geniş mətbəxdir. Burada isə yerləşir samzil. Qiymət də əla qiymətdir həqiqətən də. Bu qiymətə yalnız 3 otaqlı 198-105 kvadratlıq mənzillər satılır. Əlaqə saxlayın, gəlin baxın. Sağ olun.